Hər kəsə salam olsun, kanalıma xoş gəlmisiniz. Belə bir məntiqi tapşırıq verilib, gəlin bunu həll edək. Cədvəllər mövzusu ilə əlaqəlidir. 8-i vurub 3-ə. 8-i vurub 3-ə eləyib 24. Bəs burada niyə 12 yazılıb? Deməli, 24-ü də 2-yə bölüb alıb 12. Demək, indi bizdən x-i soruşur. X bərabərdir sual. X-i tapmaq üçün nə edirik? 6-nı vururuq 3-ə. 6-nı vururuq 3-ə eləyir 18. 18-i də bölürük 2-yə eləyir 9. Deməli, bizim x-imiz nədir? 9. X bərabərdir 9. Doğru cavab A-dır. Belə bir cədvəllərlə bağlı digər bir testimiz də var. Burada bizdən soruşur, biz tapmalıyıq bu vurmadır, bölmədir, toplamadır, çıxmadır. Gəlin ilk öncə baxaq. Verilib 7 verilib. 8-i necə əldə edib? Düşünək. 2-nin üzərinə 7 gəlib. 9. 9-dan da 1 çıxıb eləyib 8. 4 və 5. 4-ün üzərinə 5 gələndə, bu üsulla tapanda, 4-ün üzərinə 5 gələndə, bu eləyir 9. 9-dan da 1 çıxanda eləyir 8. Deməli, burada sual işarəmizin də yerində olmalıdır 8. Doğru cavab C-dir. 28-ci tapşırığa baxaq. Bizdən soruşur D-ni tapmağı. İlk öncə baxırıq. 9-un üzərinə 13 gələk. Demək, 13 üstə gəl 9. Bu eləyir 22. Bizdə isə 21 göstərir. Deməli, 22-dən də 1 çıxanda 21 edir. Bu şəkildə tapanda indi D-ni yoxlayaq. 11-in üzərinə 11 gəldikdə bizə verir 22. 22-dən də 1 çıxanda bizə verir 21. Demək, D-miz də 21-dir. Doğru cavab B variantı. Müşfiq Əliyevin məntiq kitabıdır. 5-8-ci siniflər üçün.